Mən Cəlilabad rayonu sakin 2-ci qrup Əlir Nuriyev Fabovicoviç oğlu. Mənim müraciətim Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə və birinci vitse prezident Mehriban Əliyevayadır. Hörmətli prezident İlham Əliyev və Mehriban xanım. Məni 2013-cü ildə Cəlilabad rayonunda maşın vurub. Həmin qəzadan sonra mənim sol ayağım bu vəziyyətə düşüb, tamamilə işləmir. Dəfələrlə rayonda da, Bakı şəhərində də müalicə olsam da xeyri olmayıb. Bundan sonra mənə 2016-cı ildə ömürlü 2-ci qrup əlillik dərəcəsi vermişdilər. Bundan sonra mən səhətimdə ciddi ağırlaşma olduğundan qeydiyyatda olduğum Cəlilabad rayonu Poliklinika şöbəsinə müraciət edib, forma 88-nə müraciət eləmişəm. Birinci müraciətimdə mənə 2016-cı ildə verilən 2-ci qrup əlillik dərəcəsini kəsib 3-cü qrup verdilər. Bundan sonra mən Əmək Bakanının Sosial Məsələlər üzrə Nazirin keçmiş şöbə müdiri Saday müəllimin qəbulunda oldum. Mənə bildirdi ki, avqust ayında təkrar müraciət elə. Mən də avqust ayında təkrar müraciət elədim. Təkrar müraciətimdən sonra 3-cü qrupu da tamamilə kəsdilər və bildirdilər ki, güvəsəndə əlillik dərəcəsi yoxdur. Əlil ola ola əlillik dərəcəsi yoxdur. Bundan sonra mən sizə, cənab prezident, sizə, Mehriban xanıma, Nazirlər Kabinetinə, İnsan hüquqları üzrə müvəkkilinə mətbuat vasitəsilə müraciət edəndən sonra Cəlilabad rayonu keçmiş icra başçısı Əziz Əzizov və Cəlilabad rayonu polis şöbəsinin rəisi Mübariz müəllimin köməyi ilə mənim 2-ci qrup əlillik dərəcəm 5 illik bərp olundu. Amma mənə verilən əlillik dərəcəsi tamam düz verilməyib. 1-ci qrupa aid olduğu halda 2-ci qrup verilib. Bununla bağlı mən dəfələrlə Nazirlər Kabinetinə müraciət eləmişəm. Amma mənim şikayətimə baxan yoxdur. Dəfələrlə Əmək və Qanun Sosial Müdafiəsi Nazirliyinin Mətbuat Xidmətinin rəhbəri Fazil Talıbova Facebook səhifəsində yazmışam, mənim şikayətimə baxma əvəzinə məni blok eləyib. Cənab prezident, mən də bu ölkənin vətəndaşıyam və niyə mənə biganələr yanaşılır? Mənim də hüquqlarım tapdalanır bu ölkədə. Mənə 1-ci qrup düşdüyü halda 2-ci qrup verilib. Cənab prezident, sizdən xahiş edirəm mənim səsimə səs veririz. Hörmətlə Cəlilabad rayon sakini 2-ci qrup Əli Nuriyev Faba Ovizoviç oğlu. Telefon nömrəm 050 773 92 82.